Aziz tələbələr, hörmətli izləyicilər, bugün Azərbaycan Dövlət Aqrar Universiteti olaraq 3 günlük fasilədən sonra növbəti onlayn dərsimizə başlayırıq. Mən öncə sizin hər birinizi keçmiş Novruz bayramı münasibətilə təbrik edirəm və hesab edirəm ki, hər bir Azərbaycan vətəndaşı dövlətimizin koronavirusa qarşı apardığı izolyasiya tədbirləri, profilaktik tədbirlərə əməl etməklə onlar həm öz yaxınlarının, əzizlərinin, ətrafındakı insanların, valideynlərin təhlükəsini qorumaqla bütövlükdə xalqımızın təhlükəsizliyini qoruyacaqlar. İndi isə icazə verin, növbəti biz mühazirəyə başlayaq. Bizim növbəti mühazirəmiz kənd təsərrüfat bitkilərinin bütövlükdə bitki xəstəlikləri onlara qarşı mübarizə üsullarıdır. Təbiidir ki, mühazirəmizin planında hansı mübarizə üsulları var, həmin mübarizə üsulları göstərilibdir və onların ətrafında da biz söhbətlərimizi aparacaq sizlə bərabər. Bu agrotexniki mübarizə üsuludur, biolojidir, kimyəvidir, fiziki-mexanikidir və digər mübarizə üsullarıdır ki, bunların hər bir haqqında sizə məlumat veriləcək və keçən dəfə də qeyd etdiyim kimi bitki xəstəlikləri və onlara qarşı mübarizə üsullarını öyrənmək üçün bizim kifayət qədər ədəbiyyat məlumatlarımız var, ədəbiyyatlarımız var. Bu ədəbiyyatlar həm Azərbaycan dilində, həm Türk dilində, həm Rus dilində, eyni zamanda digər dillərdə də var. Bu nöqtəyə nəzərdən də bizim ciddi bir problemimiz yoxdur. Mən bugün sizə bu mübarizə üsullarını deməmişdən, öncə mən sizə bitki xəstəliklərinin mahiyyəti haqqında bəzi fikirlərimi demək istəyirəm və qeyd eləmək istəyirəm ki, bütövlükdə bitki xəstəliyi nədir? Mən bir də qeyd eləmək istəyirəm ki, bitki xəstəliyi bütövlükdə parazit mikroorqanizmlər tərəfindən törədilir, əlverişsiz mühit şəraitinin təsir altında baş verir. Yəni, bitkilər də canlı orqanizmlərdir, onlar da insanlar kimi, heyvanlar kimi xəstələnirlər və bizim də borcumuz bu xəstəliklərin qarşısını almaqdan ibarətdir. Biz bu xəstəliklərin qarşısını almaqla nə edə bilirik? Biz bu xəstəliklərin qarşısını almaqla stabil məhsul istehsalına nail ola bilirik. Stabil məhsul istehsalı isə hər bir insanın, hər bir vətəndaşın bütövlükdə ölkənin ərzaq təhlükəsizliyinə xidmət edən bir amildir. Bugün dünyanın müxtəlif ölkələrində deyilir ki, bitki mühafizəsi milli təhlükəsizlik amilidir. Bu niyə deyilir? Bu ona görə deyilir ki, Birləşmiş Millətlər Təşkilatının FAO ekspertlərinin verdiyi məlumata görə, dünyanın hətta inkişaf etmiş ölkələrində belə istehsal olunan məhsulun 30-32% xəstəlik zərər verici alaq otlarının təsirindən içkiyə gedir, plus 12% məhsul isə saxlanma zamanı xarab olur və çıxdaş edilir. Hansı məhsulları saxlayırıq? Təbiidir ki, meyvə məhsullarını saxlayırıq, tərəvəz məhsullarını saxlayırıq, bu yer köküdür, çuğundurdur, bu kələmdir, soğandır, sarımsaqdır və digər meyvə məhsullarıdır. Yəni, bu məhsullar da saxlanılan zaman müxtəlif xəstəlik törədicilərlə sirayətlənirlər, zərər vericilərlə sirayətlənirlər və onlar da çıxdaş olunurlar. Və FAO ekspertlərinin verdiyi məlumatdan belə çıxır ki, bütövlükdə dünyada istehsal olunan məhsulun təxminən 30-40 kilogramı xəstəlik zərər verici və alaq otlarının təsirindən içkiyə gedir. Xəstəlik törədicilər də bu içkinin əmələ gəlməsində müəyyən mənada fəal iştirak edən mikroorqanizmlərdir. Mən bir məlumatı sizin yadınıza çatdırmaq istəyirəm ki, 1842-43-cü illərdə Şimali İrlandiyada kartop plantasiyalarının Phytophthora infestans köbələyi ilə, yəni Phytophthoros xəstəliyi ilə yoluxması nəticəsində həmin dövrdə 1 milyon insan həyatını itirdi, 2 milyon insan isə ailəsini götürüb okeanın otayına miqrasiya elədi. Məsələn, ədəbiyyat məlumatlarında göstərilir ki, üzüm küsəkləyən zaman mildiyu xəstəliyinin törədicisi plazmapara vitkola berlezi ettetoni köbələyi ilə yoluxursa, həmin il məhsuldan danışmaqdan söhbət gedə bilməz. Əgər salxımların formalaşması dövrü, üzüm salxımları, oidum və yaxud da unluşa xəstəliyinin törədicisi Uncinella necator köbələyi ilə yoluxursa, məhsuldan söhbət gedə bilməz. Yəni, yüzlərlə, minlərlə xəstəliklər vardır ki,
Onlar nəinki məhsulun bir qismini, onlar bütövlükdə məhsulu tamamilə məhv etmək xüsusiyyətinə malikdirlər. Bak bu nöqtəyi nəzərdən də, bu nöqtəyi nəzərdən də biz bitki xəstəliklərinə diqqət etməliyik. Yəni toxumu satmaq bir məsələdir, onu suvarmaq bir məsələdir, gübrələmək digər məsələdir, amma onu xəstəlik və zərərvericilərdən, alaq otlarından qorumaq, yəni bütövlükdə bitkilərin mühafizəsini təşkil etmək isə tamam başqa bir məsələdir. Bir də gəlirəm onun üstünə ki, nədir bitki xəstəliyi? Və deyirəm, bugün bütün dünyada mənim qeyd etdiyim bitki xəstəliyi haqqında tərif demək əsas kimi qəbul edilibdir. Və onun standartı var 24507-81-dir. Yəni, fitopatogenin və ya əlverişsiz mühit şəraitinin təsir altında hüceyrə, toxuma, orqan, bütövlükdə bitkidə normal maddələr mübadiləsinin pozulması xəstəlikdir. Bunu hər bir fitopatolog öz dilində məhz belə deyir. Balezin, etanarışenya, normalina, abmena, veşest. Клеток, тканей, органов или целого растения под воздействием фитопатогена или неблагоприятных условий среды. Yani bütün dillerde hastalığın tarifi beladır. Niye deyirik hücre, toxuma, organ, bütövlükdə bitki? Çünkü bildiğiniz kimi botanikadan aldığınız biliklere göre oxşar hücreler eyni funksiya daşıyan hüceyrələr, onlar toxumaları əmələ gətirir. Bildiyiniz kimi, bitkilərdə 5 cür toxuma var. Toxumalar orqanları əmələ gətirir. Orqanlar isə bütövlükdə bitkini əmələ gətirir ki, bir də deyirəm ki, siz botanikanı aldığınız biliklərə görə bitkidə 2 cür orqanlar var. Bunlar vegetativ orqanlardır, bu kövdə yarpaqdır. Eyni zamanda generativ orqanlardır, bu çiçək meyvə toxumdur. Və müxtəlif xəstəlik törədicilər onun yoluxma xarakterindən, meteoroloji şəraitdən, inokulumun miqdarının aslı olaraq onlar bitkinin bu və ya digər orqanlarını neynirlər? Yoluxa bilirlər. Yəni, bu tərifdən də görünür ki, bitki xəstəliyi iki səbəbdən əmələ gəlir. Biri fitopatogen orqanizmlərdir, fitopatogen, yəni bitkidə xəstəlik törədən mikroorqanizmlər. Bunlar hansılardır? Bunlar köbələklərdir, bakteriyalardır, viruslardır, viroidlərdir, fitoplazmalardır, aktinomisetlərdir, ali çiçəkli parazitlərdir, nematodlardır. Amma ədəbiyyat məlumatlarına görə dünyada rast gəlinən xəstəliklərin 80%-i məhz köbələklərin payına düşür, 5-6% bakteriyaların, təxminən 3-4% virusların və qalan 1% isə digər mikroorqanizmlərin payına düşür. Bu qrup xəstəliklərə infeksiyon və yaxud da parazit xəstəliklər deyilir. İndi qeyri-infeksiyon və qeyri-parazit xəstəliklər də vardır ki, bunlar da əlverişsiz mühit şəraitinin təsiri altında baş verir. Bunlar infeksiyon xəstəliklər deyil, bunların əsas mahiyyəti ondan ibarətdir ki, bunlar bir bitkidən digərinə yayıla bilmirlər. Qeyri-infeksiyon xəstəliyi törədən amili aradan qaldırmaqla bütövlükdə biz qeyri-infeksiyon xəstəliyin qarşısını almış oluruq. Məsələn, ədəbiyyat məlumatlarında göstərilir ki, torpaqda bor mikroelementi çatışmayanda şəkər çuğundurunun meyvələri, kökü meyvələri patlayırlar. İndi bu patlaman qarşısını almaq üçün torpağı bor mikroelementi ilə təmin etmək lazımdır. Mən bugün sizə özümün müxtəlif illərdə, müxtəlif bitkilər üzrə çəkdiyim xəstəliklərlə tanış eləmək istəyirəm. Yəni, bu xəstəliklər o xəstəliklərdir ki, bunlar tamamilə məhsulu məhv edə bilirlər. Yəni, bunlar birinci dərəcəli xəstəliklərdir. Bax, indi siz burada şəkildə pomidor bitkisində alternarioz xəstəliyini görürsünüz. Alternarioz xəstəliyinin törədicisi köbələkdir. Bu alternaria solani köbələkdir. Və qeyd etmək istəyirəm ki, alternaria solani köbələyi nəinki pomidorda, eyni zamanda badımcan çiçəklilər, yəni salanasiya fəsiləsinə mənsub olan bütün bitkilərdə alternarioz xəstəliyini əmələ gətirir. Badımcan çiçəklilər fəsiləsinin elmi adı salanasiyadır və salanasiya fəsiləsinə mənsub olan kartof, badımcan, biber, pomidor, eyni zamanda
kuş üzümü ve diğer yabanı bitkiler bak alternaria solani hastalığıyla yoluxur ve alternarios hastalığını əmələ gətirir. Bu fakültatif parazitdir. Yani ne demek ki fakültatif parazit? Bu demek ki bitki üzerinde əmələ gələn bir mexaniki yarıq, bir mexaniki zədələnmə zamanı alternaria solani köbələyini köbələyinin meyvə bədəni, yəni onun sporları, kanidiləri bu yarıqlara düşürlər, orada inkişaf edirlər və xəstəlik törədicinin təsiri altında məhsul tamamilə keyfiyyətini itirir. Bu həm istixanada baş verir bu xəstəlik, həm də bu açıq sahədə baş verir və infeksiyanın daim il boyu istixanadan çölə, çöldən içəri daşınması nəticəsində biz hər il istixanada demək bu xəstəliklə qarşılaşa bilirik. Və o xəstəliklər qrupuna daxildir ki, belə deyək ki, bu xəstəliklə yoluxmuş meyvələr, pomidor meyvələri, badımcan meyvələri, biber meyvələri tamamilə əmtəlik qabiliyyətini itirirlər, bazar rəqabətindən dinlenirlər, kənarda qalırlar. Mən burada bu xəstəliyin timsalında eyni zamanda mikroorqanizmlərdə olan 3 xüsusiyyəti sizə qeyd eləmək istəyirəm. Onlardan biri patogenlikdir, biri virulentlikdir, biri isə agresivlikdir. Nədir patogenlik? Hər bir mikroorqanizmin bitkidə xəstəlik yaratma qabiliyyəti patogenlik adlanır. Məsələn, alternaria solani, salanat səfəsiləsinə mənsub olan bitkilərdə alternarios xəstəliyini yaratdığına görə bu alternaria solani patogen orqanizmdir. Yəni bunun patogenliyi var. Plazmapara vitkola üzümdə mildiv xəstəliyinin törədicisi, Unsinilla necator üzümdə oidium xəstəliyinin törədicisi, Glossporium ampelinum üzümdə antraknoz xəstəliyinin törədicisi, kartofda fitaftoros xəstəliyinin törədicisi fitaftora infestans, dallı paxlalı bitkilərdə antraknoz xəstəliyinin törədicisi Colletotrichum lindometianum, qızıl güldə unluşaq xəstəliyinin törədicisi Sfarateca pannosa forma rosa və yüzlərlə, minlərlə belə xəstəlik törədicilər adını çəkdiyim bitkilərdə xəstəlik törətmə qabiliyyəti olduğuna görə həmin mikroorqanizmlərin patogenlik xüsusiyyəti var. Yəni bitkini yoluxmaq xüsusiyyəti var. İkinci patogenliyin ikinci belə deyək ki, kəmiyyət xarakterizasını edən onun virulentliyidir. Nədir virulentlik? Bir patogen orqanizm bir bitkini yoluxursa, həmin bitki üçün virulentdir. Məsələn, bir də gəlirəm onun üstünə ki, alternaria solani köbələyi, pomidorda, badımcanda, biberdə, pütövlükdə götürəndə, salanasiya fəsiləsinə mənsub olan bitkilərdə alternarios xəstəliyini əmələ gətirdiyinə görə, bu xəstəlik törədici dediyim bitkilər üçün virulentdir. Üzümdə mildiv xəstəliyini törədisi plazmapara vitkola köbələyi. Üzümü yoluxduğuna görə virulentdir. Amma buğdada o heç bir xəstəliyə əmələ gətirmədiyinə görə buğdada virulent deyil. Alternaria solani pomidor üçün, badımcan üçün, biber üçün virulentdir. Amma bu meyvə bitkilərində o xəstəliyə əmələ gətirmədiyinə görə meyvə bitkilərində virulent deyil. Yəni virulentlik patogenliyin kəmiyyət göstəricisidir. Bir də patogenliyin keyfiyyət göstəricisi onun agresivliyidir. Yəni bir xəstəlik törədici, bir sahib bitkinin bədənində nə qədər çox çoxalırsa, nə qədər çox inkubasiya verirsə, o kifayət qədər agresiv hesab olunur. Bax məsələ, gavalı bitkisində, alça bitkisində qırmızı ləkəlik və yaxud da polistigmoz xəstəliyinə rast gəlinir. Bu xəstəliyin törədisi köbələkdir. Polistigma rubra köbələyi bu xəstəliyi törədir. Lakin polistigma rubra köbələyi demək olar ki, bir vegetasiya müddətində bir inkubasiya verir. Bu, elə də agresiv köbələ hesab olunmur. Amma üzümdə mildiv xəstəliyinin törədisi, rəhmətli fitopatolog Həmzə İbrahimovun verdiyi məlumata görə, 80-ci illərdə Cəllabat rayonunun üzümlüklərində
Üzümdə mildiyu xəstəliyini törədən plazmapara vitkolla köbələyi 30-32 inkubasiya verir. Yəni 30-32 kobud şəkildə bala verir. Nədir inkubasiya? Xəstəlik törədicinin sahib bitkini ilkin yoluxduğu andan ona məxsus simptomların əmələ gəlməsinə qədər olan dövr xəstəliyin inkubasiya müddəti adlanır. Yəni inkubasiya çoxaldıqca demək xəstəlik törədici nə edir? Agresiv olur. Və bir də qeyd edirəm ki, elə xəstəlik törədicilər var ki, onlar bir vegetasiya müddətində cəmi bir neçə inkubasiya verir, amma elə xəstəlik törədicilər var ki, onların inkubasiyaları saysız hesabsızdır. Sahib bitkinin bədənində o daha çox çoxaldıqca, o daha çox agresiv, daha çox təcavüzkar hesab edilir. İndi biz keçək ikinci bir xəstəliyə. Məsələn, bu xəstəlik törədicisi də, bu xəstəlik törədicisi də belə deyək ki, köbələkdir. Köbələkdir, özü də həqiqi köbələkdir, bazidiomikota şöbəsinə aiddir. Bu xəstəliyi törədən köbələyin adı Ustilago nudadır. Ustilago nudadır. Bu qarğıdalı bitkisində, qarğıdalı bitkisində gördüyünüz kimi yeni törəmələr əmələ gətirir. Qovuqlar əmələ gətirir, şişlər əmələ gətirir. İlk vaxtlarda bu südə oxşuyur, amma getdikcə xəstəlik törədicinin təsiri altında bu fırlar irilənir, onlar yetişir, bax bu qabıq partlayır və onun içərisindən tökülən milyonlarla kelyasporlar, yəni bu köbələyin sporları yeni bitkiləri yoluxmaq qabiliyyətinə malikdirlər. Biz birinci dərsimizdə də, keçən hafta mən dərs deyəndə də qeyd eləmişdim ki, xəstəliklərin sayı çoxdur. Xəstəlik törədicilərin sayı çoxdur. Lakin bu xəstəliklərin hamısını bütövlükdə 5 tipdə birləşdirirlər. Onların birincisi toxumanın yumşalması, ikinci toxumalarda yeni törəmələr. Bax, toxumalarda yeni törəmələr, bax, bu sağlam toxumanın üzərində yeni törəmə əmələ gəlibdir, yeni qovuqlar əmələ gəlibdir. Üçüncü, yoluxmuş orqanların formasının dəyişməsi, yoluxmuş orqanların rənginin dəyişməsi və yoluxmuş orqanların səthində xəstəlik törədicinin müəyyən spor mərhələsinin əmələ gəlməsidir. Bax, bu xəstəliyin 5-ci tipinə aiddir, yəni yoluxmuş orqanların səthində. Yeni nələr əmələ gəlibdir? Kanidlər əmələ gəlibdir, köbələyin sporları əmələ gəlibdir. Bu isə ikinci tipə aiddir, yəni sahib bitkinin üzərində xəstəlik törədiciyə məxsus olan yeni törəmələr, qovuqlar, fırlar, şişlər əmələ gəlib ki, bunlar infeksiya mənbəyi rolunu neynirlər, oynayırlar, kifayət qədər qarğıdalı üçün təhlükəli xəstəlikdir. Siz burada kənd təsərrüfat bitkilərində yalançı, unlu şey və ya perinosporoz deyilən xəstəlikləri siz görürsünüz. Bəzi xəstəliklərin xüsusi adları da var. Məsələn, üzümdə yalançı, unlu şey xəstəliyini törədən köbələk plazmapara vitkola köbələyinin əmələ gətirdiyi xəstəlik yalançı, unlu şeydir. Perinosporozdur. Eyni zamanda bu xüsusi adı. Bütün dünyada buna mildiyu deyirlər. Mildiyu, üzümdə mildiyu xəstəliyi. Bax, üzümdə mildiyu xəstəliyini törədən köbələyin simptomları nədən ibarətdir? Yoluxduğu orqanların səthində yağlı təhər, sarı ləkələr əmələ gəlirlər. Xəstəliyi törədən plazmapara vitkola köbələyi yarpağın altında olan ağcıqlar vasitəsilə toxumanın içərisində daxil olur, toxumanın içərisində yayılır. Sahib bitkini, yəni yarpağın hesabına özünün qidasını təmin edir. Yeyib doyandan sonra, yəni inkubasiyasını başa çatdırandan sonra həmin ağcıqlar vasitəsi ilə çölə çıxır. Çölə çıxanda artıq inkubasiya başa çatdı və mildiyu xəstəliyinə məxsus olan simptomlar əmələ gəldi. Bax, bu yağlı təhər, sarı ləkələr onun simptomlarıdır. Şəkildə gördüyünüz ikinci bir xəstəlik, bu da tağlı bitkilərdə, xiyarda, yəni Cucumis sativus, xiyar bitkisində yalançı unlu şey xəstəliyinin əlamətləridir. Buna perinosporoz da deyilir. Bu da köbələyə bənzər orqanizm törədir. Pseudo perinospora, kubensis köbələyi. Bu xəstəlik ilk dəfə 1926-cı ildə
Rostovsev, Rus alimi Rostovsev ilk defa uzak şarkta qeydə alıbdır. Bak görürsünüz, təxminən mildiyə bazar simptomlar əmələ gəlir. Amma bunun özəlliyi nədədir? Özəlliyi nədən ibarətdir? Özəlliyi ondan ibarətdir ki, mən bir daha qeyd edirəm ki, bir çox xəstəlik törədicilər sahib bitkinin toxumaları daxilinə keçmək üçün onlar bitkinin yarpaqları altında olan ağcıqlardan istifadə edirlər. Biz o ağcıqları adi gözlə görmürük. Bax məhz xəstəliyin, bax görürsünüz mildi xəstəliyinin simptomunu. Bu yağlı sarı ləkənin əmələ gəlməsi, inkubasiyanın başa çatmasını göstərir. Və bu zaman rütubət varsa ətraf mühitdə, rütubət varsa bu yarpağı qaldıranda altında bax bu boz örtük görünür. Həmin boz örtük köbələrin sporlarıdır. Kanidi daşıyanlar üzərində kanidilərdir və bunlar ətrafa uçaraq yeni bitkilərin yoluxmasına səbəb olurlar. Hətta ədəbiyyat məlumatları göstərir ki, üzümdə mildiyu xəstəliyini törədən köbələrin kanidiləri 10.000 kilometrlərlə məsafəni qət edib yeni bir üzümlükləri də tuşa bilər və orada bu xəstəlik törədicinin əmələ gəlməsi üçün müvafiq şərait varsa o gedib xəstəliyi törədə bilər. Bax biz bu gün demək olar ki, həyatda da belə bir halın qarşısında qalmışıq. Yəni koronavirus da bütün planetləri gəzir, bütün kitələri gəzir, belə deyək ki, bütün ölkələri gəzir. Bax burada da məsələn mildiyu xəstəliyini törədən köpələk çox asanlıqla buradan bizim bağımızdan uçur, gedir Gürcüstanda Marnoğlu'da bir bağa düşür və orada mildiyu xəstəliyini əmələ gətirə bilir. Yəni xəstəliyin əsas, o belə deyim ki, əsas mahiyyəti ondan ibarətdir ki, bu xəstəlik törədici nəinki təkcə yarpaqları, bu eyni zamanda hamar çiçəkləri, çiçəkləri, cavan gilələri yoluxa bilir və qeyd edirlər ki, üzüm bitkisi çiçəkləmə zamanı mildiyu xəstəliyinə yoluxursa, bir də deyirəm ki, orada məhsuldan söhbət gedə bilməz. Mən burada köbələklərin bir neçə xüsusiyyətini bax bu tablonun üzərində qeyd eləmək istəyirəm. Biz keçən dərsimizdə də dedik ki, köbələklər qidalanmasına görə heterotrof orqanizmlərdir. Yəni onlar hazır üzvü maddələrlə qidalanırlar. Lakin bu heterotrofluğun içərisində 4 cür qidalanma var. Üzümdə mildiyu xəstəliyini törədən plazmapara, vitkola köbələyi obligat parazitdir. Həqiqi parazitdir, o yalnız canlı toxma ilə qidalanır və cavan orqanlarla qidalanır. Nə üçün cavan orqanlarla qidalanır? Ona görə ki, cavan orqanlar, belə deyək ki, daha zəngindir qida maddələri ilə. Müxtəlif təcrübələr aparıblar. Və məsələn, belə deyim də sizə, 10 günlük üzüm yarpaqlarını süni sürətdə mildiyu ilə yoluxdurublar, 40 günlük üzüm yarpaqlarını mildiyu xəstəliyinə yoluxdurublar və 70 günlük üzüm yarpaqlarını mildiyu xəstəliyinin törədisi ilə süni sürətdə yoluxdurublar. 10 günlük yarpaqlarda mildiyu xəstəliyi inkubasiyasını başa çatdırıb 3 günə, 40 günlük yarpaqlarda 1 həftəyə, 70 günlük yarpaqlarda isə bu 15, 16, 17 gün çəkir. Had çalışır, özünün qidasını təmin edə bilmir, ona görə ki, yarpaq qocalıb, köhnəlib, qida maddələri ora az miqdarda daşınır, özünün qidasını tələb edə bilmir. Bu nöqtəyə nəzərdən, fizioloji yaş baxımından obligat parazitlərin hamısı, o cümlədən mildiyu xəstəliyini törədən köpələk, cavan orqanlara hərisdir, cavan orqanları daha sürətlə yoluxur. Siz burada ərik bitkisini görürsünüz və ərik bitkisinin üzərində olan bu xalları görürsünüz. Bax, bu xallar ərik bitkisinin üzərində köbələk xəstəliyidir. Bu xəstəliyə deşikli ləkəlik və yaxud da klastesporioz deyilir. Bu xəstəliyi törədən köbələk klastesporium carpofilum köbələyidir. Bu, demək olar ki, bütün çərdəli meyvə bitkilərini yoluxur, amma onun müxtəlif çərdəli meyvə bitkilərində əmələ gətirdiyi simptomlar da müxtəlifdir. Bax, ərik bitkisində məhz bu cür qətməklər əmələ gəlir. Bu qətməklər quruyur, tökülür,
O meyvelerin üzerinde küçük yağmalar, küçük belə deyək ki, çok əhliklər əmələ gəlir. Ətraf mühitdə olan müxtəlif belə deyək ki, bakteriyalar, köbələklər küçürlər həmin o belə deyək ki, o dərinciklilərə, o çalalara küçürlər və orada ikinci bir sürmə xəstəliklərini nə edirlər, əmələ gətirirlər. Bu həm tumlu, həm çərdəli meyvə bitkilərində rast gəlinən manilyoz xəstəliyidir. Baxın, bax sizin bu gördüyünüz bütün bu ağ, belə deyək ki, nəqqaş dəqiqliyi ilə çəkilmiş bax bu ağ yastıcıqlar, o köbələyin kanid yastıcıqlarından ibarətdir. Bax bu cür meyvələr ağacın başında qalırlar və bunlar ağacın başında qalmaqla qururlar, bunların üstündə kanid yastıcıqlar inkişaf edir. Gələn il yazında, yağışlar yağanda onlar yenidən dirilirlər və əlavə infeksiya mənbəyi kimi gedib digər bitkiləri də yoluxmaq qabiliyyətinə malik olurlar. Bu xəstəlik törəcilərinin sayı çoxdur. Monilia sinereya, Monilia fruktigena, Monilia mali, Monilia abolonga, yəni heyvanı, almanı, armudu və çərdəli meyvə bitkilərini yoluxurlar. Bu məsələn, belə deyək ki, alimlər qeyd edirlər ki, alma bitkisində bu xəstəliyi Monilia fruktigena köbələyi törədir, amma alça çərdəli meyvə bitkisidir. Gördüyünüz kimi, alçada bu xəstəliyi Monilia sinereya köbələyi törədir. Xəstəlik törədici yenə də mexaniki zədədən daxil olur. Özünün həyat fəaliyyətinin son məhsulları ilə sağlam toxmanı zədəliyir, çürüdür tamamilə, mumiyalaşır və gələn ilin yazında yeni bitkilərin yoluxmasına eləyir, zəmin yaradır. Kənd təsərrüfat bitkilərində çoxlu sayda pas xəstəlikləri var. Pas xəstəliklərini törədən göbələklər Oreganomycetes sinifinə malik olan göbələklərdir. Bunlar elə bitkilərdə pas rəngli örtü əmələ gətirdiyinə görə də bu xəstəliklərə pas xəstəlikləri deyirlər. Pas xəstəliklərini digər xəstəliklərdən fərqləndirən bir əlamət var. Məsələn, deyirik ki, təbiətdə 100 minə qədər köbələk var. Deyirik ki, 5 minə qədər fitopatogen köbələk var. Yəni, bitkilərdə xəstəlik törədən köbələklər var. Bax, bütün digər köbələklərdən fərqli olaraq, pas xəstəliklərini törədən köbələklərin bəziləri öz inkişaf sikillərini başa çatdırmaq üçün o sahib bitkidən əlavə bir başqa bitki tələb edirlər. Məsələn, buğda bitkisində, deməli, gövdə pası xəstəliyinin törədicisi Puccinia graminis köbələyi öz inkişaf siklini başa çatdırmaq üçün hökmən zirinç bitkisindən istifadə edir. Yəni, zirinç bitkisi olmayan yerdə buğdada gövdə pası xəstəliyi ola bilməz. Hökmən o yaz mərhələsini zirincin üzərində keçirir, zirincdən isə, demək, buğda bitkisində nə edə bilir, keçə bilir. Bu da həmin bu xəstəliyin əsas özəlliklərindən biridir. Bu, fragmidium köbələyidir, qızılgül bitkisində pas xəstəliyinin törədicisidir. Bax, siz burada pasa oxşar yastıcıqları görürsünüz, bunlar mikroskop altında baxanda, bunlar xəstəlik törədicinin yay mərhələsidir, ureydina mərhələsidir. Bu mərhələ vasitəsilə xəstəlik törədici yayıla bilir. Mən sizə demişdim ki, xəstəlik tiplərindən biri də, deməli, yoluxmuş orqanların formasının dəyişməsidir. Bax, bu deformasiya mənşəli xəstəlikdir. Şaftalıda yarpaq qıvrılması xəstəliyidir. Şaftalıda yarpaq qıvrılması xəstəliyinin törədicisi köbələkdir və bu köbələk tafrina deformans. Baxın, deformasiya sözünə, deformans. Bax, bəli, bu xəstəlik törədicisi ilə yoluxmuş
organlar, yani xüsusilə yarpaqlar, xüsusilə yarpaqlar demək çobutlaşırlar, qanlılaşırlar, rənglərini dəyişirlər, rənglərini dəyişirlər və bu xəstəlik hansı şəraitdə əmələ gəlir? Bax, indi yazdı, birazdan çaydəni meyvə bitkiləri yarpaqlamağa gedəcəkdir. Əgər havalar soyuq keçəcəklər, havalar yağmurlu keçəcəksə, hökmən bizim şaftalı bağlarımızda yarpaq qırılması xəstəliyi nədir? Əlamətləri görünəcəkdir. Siz gördüyünüz bu xəstəlik armud bitkisində dəmgil xəstəliyidir. Almanın varmudun ən dəhşətli xəstəliklərindən biridir. Onun çürməsinə səbəb olur. Bu cür yoluxmuş meyvələr əmtəlik qabiliyyətini tamamilə itirirlər. Köbələk xəstəliyidir. Bu köbələyin özündə iki forması var. Bunun belə deyək ki, qış mərhələsinə deyirlər Venturia pirunum. Amma bunun yaz mərhələsinə deyirlər Fuzikladium pirunum. Yəni xəstəlik törədici iki mərhələdə inkişaf edir. Adi çürmə xəstəlikləridir. Pensilium köbələyidir. Limonda çürmə əmələ gətiribdir. Bax, bu da demək, araşdırması lazım olan hansı köbələkdir deyə nar bitkisində çürmə xəstəliyini əmələ gətirən köbələkdir. Və biz xəstəlik tiplərindən danışanda demişdi ki, birinci xəstəlik tipi toxumanın yumuşalmasıdır. Bax, baxın, xəstəlik törədici düşür, onu yumuşaldır, çürüdür, maserasiya uğradır, hüceyrə arası məsafələri çürüdür, onları yumuşaldır və bütövlükdə meyvənin çürməsinə nə edir? Səbəb, çürməsinə səbəb olur. Bu, siz bu şəkildə gördüyünüz üzümün ən dəhşətli, ən geniş yayılmış, ən zararlı xəstəliklərindən biri olan oidium xəstəliyidir. Oidium xəstəliyini törədən köbələk Uncinula necator köbələyi, Uncinula necator köbələyi yoluxmuş salxımlar sanki külün səsinə basıb çıxardıbsa, onun əsas diagnostik əlaməti bundan ibarətdir və bir az xəstəlik inkişaf eləyəndən sonra, xəstəlik bir az inkişaf eləyəndən sonra, bax, elə bil ki, ülgüzü götürübsən, salxımları bir-bir kəsibsən. Bax, bu cür yarıqlar əmələ gəlir, yoluxmuş cilələrin üzərində onların hüceyrə şirəsi tökülür, bütövlükdə şirəsi tökülür, məhsuldarlıq 2-3 dəfə sağlama nisbətən azalır. Bu da qeyd etdiyim kimi, bunun nektarindir, Naxçıvanda buna şərəli deyirlər. Naxçıvanda bu çox yetişən, çox gözəl meyvələrdən biridir. Amma çox təəssüflər olsun ki, bu meyvələr də müxtəlif xəstəliklərlə yoluxurlar, eyni zamanda unluşaq xəstəliyi ilə yoluxur. Bax, bu xəstəlik törədici də, qeyd etdiyim kimi, unluşaqdir və bu xəstəlik törədicinin adı Sarakterka Pannoza Forma Persikadır. Bir çox köbələklər var ki, onların müxtəlif formaları, müxtəlif bitkilərdə xəstəliklərin törədicilərdir. Bütövlükdə, qızıl güldə də, indi biz gələcəyik onun üstünə, nektarində də, şaftalıda da bu xəstəliyi törədən görə Sarakterka Pannozadır. Lakin alimlər kanidlərin ölçülərinə görə, sporların bir-birinə fərqləndiyinə görə iki forma müəyyən ediblər. Formanın biri Sarakterka Pannoza, forma persikadır. Bax, siz burada bir neçə formada unluşaq xəstəliyini görürsünüz. Qızılgüldə unluşaq xəstəliyinin törədicisi Sarakterka Pannoza, forma roza. Almada unluşaq xəstəliyinin törədicisi Podosfera leukotrika. Podosfera leukotrika, badımcan bitkisində unluşaq xəstəliyinin törədicisi Leveolla taurica, amma simptomlar gördüyünüz kimi hamısında eynidir. Bu xəstəliyə yoluxmuş bitkilər sanki unla çilənibdir və bu yoluxmanın əsas diagnostik əlaməti ondan ibarətdir ki, yoluxmuş orqanların səthində unlu, kirli, boz, ağ örtüyə əmələ gətirir ki, bu da köbələyin kanidlərindən ibarətdir. Yəni, bu xəstəliyin yayılmasına xidmət eləyən sporlardır, orqanlardır. Siz palıd bitkisində unluşaq xəstəliyinin törədicisini görürsünüz. Görürsünüz, simptomlar, baxın, simptomlar nektarində də, simptomlar qızılgüldə də, almada da, badımcanda da,
simptomlar palıqda da eynidir. Lakin bu xəstəliyi törədən orqanizmlər kifayət qədər müxtəlifdir. Məsələn, palıq bitkisində bu xəstəliyi törədən köbələk Microsfera alfitoides köbələyi adlanır. Burada da bəzək bitkilərində siz unlu şey xəstəliyini görürsünüz və qeyd etdiyim kimi xəstəliklər müxtəlifdir. Lakin xəstəliklərə qarşı mübarizə formaları da mövcuddur. Bax, fitopatologiyanın bölmələrindən biri gigiyena, profilaktika, bir də terapiyadır. Yəni, biz bağda müxtəlif gigiyenik işlər görə bilirik. Məsələn, baxırıq ki, deyək ki, bir budaqda və yaxud da ağacın gövdəsində bir yarıq əmələ gəlibdir, qabıq tökülübdür. Bağ məlhəmi deyilən sadovat var, bağ məlhəmi deyilən bir şey var. O bağ məlhəmini götürüb həmin yerə neynəmək lazımdır, təmizləyib həmin yerə sürtmək lazımdır ki, o yoluxma dairəsi genişlənməsin. Hətta belə olmadığı təqdirdə belə arxın palçığını götürüb ora yaxıb o bitkini qorumaq olar. Bu gigiyenik bir tədbirdir. Müxtəlif profilaktik tədbirlər həyata keçirmək olur. Məsələn, profilaktik tədbirlərin əksəriyyətini meyvə bağlarında, üzüm bağlarında həyata keçirmək mümkündür. Yəni, meyvə bağında hansı profilaktik tədbir həyata keçirmək olur? Günlük bağa payızın sonunda və yaxud da yazın əvvəlində, yaxşı olar ki, bu payızın sonunda olsun, ağaçlar nisbi sükunatda olan vaxtda olsun, girdik ki, bəzi budaqlar quruyublar, skelet budaqlar quruyublar, birilik zoğlar quruyublar, o budaqlar kəsilməlidir, kəsilən zaman, hökmən, bax, belə deyək də, kəsilən zaman, belə təsəvvür eləyək ki, məsələn, bu budaqdır, Budaq bu hissiyə qədər tamamilə quruyubdur. Bunu kəsən zaman tam quruyan hissədən yox, sağlam toxumaya 1-2 cm nüfuz edərək kəsilməlidir ki, infeksiyanı tamamilə biz buradan neynəyək, məhv eləyək. Bundan başqa, məsələn, tərəvəz əkinlərində profilaktik tədbirlər bir çox xəstəliklərin infeksiya mənbəyi bitki qalıqlarıdır, yerə tökülmüş qarpaqlardır, o bitki qalıqları sahədən çıxarılmalıdır, yandırılmalıdır, dırmıqlanmalıdır o yarpaqlar, çıxarılmalıdır, qurudularaq məhv edilməlidir. Yəni, bütün bunların hamısının kökündə profilaktika durur. Lakin bir xəstəliyə qarşı biz müxtəlif profilaktik tədbirlər həyata keçiririk, sonuçda isə bitki yenə də xəstələnir. Əgər bitki yenidən xəstələnirsə, onda terapiya. Onun sağaldılması haqqında fikirləşmək lazımdır. Bitkini sağaltmaq üçün müxtəlif mübarizə üsulları mövcuddur ki, həmin mübarizə üsullarından biri aqrotexniki mübarizə üsuludur. Aqrotexniki mübarizə üsulunun kökündə nə durur? Sağlam toxum və əkin materialı, fitosanitar tədbirlər, səpin müddəti və yığım, suvarma, gübrələmə, növbəli əkin, torpağın becərilmə sxemi. Bax, bugün Azərbaycanda, Azərbaycan əkinçilik sistemində çatışmayan ən, belə deyək ki, aktual problemlərdən biri növbəli əkin dövriyyəsinə əməl edilməməsidir. Növbəli əkin dövriyyəsinə əməl edilməməsinin əsas səbəblərindən də biri bizim kiçik pay torpaqlarına malik olmağımızdır. Bir də qeyd eləmək istəyirəm ki, 1995-ci ildə Azərbaycanda torpaq islahatları keçirilən zaman 1,4 milyon hektar əkinə yararlı torpaq, 3,4 milyon insan və yaxud da 892 min ailə arasında paylanıbdır. Elə bunun özü də göstərir ki, bu adam başına təxminən, nə bilim, 1,3-1,4 hektar əkin sahəsi düşür. Amma rayonlardan, kətlərdən, onun torpaq ehtiyatından, fondundan asılı olaraq bəzi kətlərdə adam başına yarım hektar düşüb, bəzi kətlərdə 0,25 hektar düşüb, bəzi kətlərdə 1 hektar düşüb. Bax, bu kiçik sahələrdə də növbəli əkin dövriyyəsinə əməl etmək lazım. Əməl etmək mümkün deyil. İnsanlar onu əməl edə bilmirlər. Elementar aqrotexniki tədbirlər həyata keçirilmir. Bugün əsas məsələlərdən biri bitkini düzgün becərmək üçün
torpağın agrokimyəvi analiz aparılmalıdır. Ölkəmizdə kifayət qədər agrokimyəvi laboratoriyalar var. O laboratoriyalardan biri də Azərbaycan Dövlət Aqrar Universitetindədir. O hər an fermerlərə xidmət etməyə hazırdır. Və belə deyək ki, bizim təklif etdiyimiz qiymətlər fermerin cibinə də uyğundur. Yəni, söhbət nədən gedir? Söhbət bu günləri biz, bilirsiniz, əslində agrotehniki mübarizə deyəndə bu nədir? Bir uşaq anadan olur, onu böyüdüb başa çatdırana qədər onun xəstələnməməsi üçün, normal qidalanması üçün, yaxşı yaşaması üçün, yaxşı geyinməsi üçün nə tədbirlər həyata keçiririksə, biz torpağın hazırlanmasından başlamış, o toxumu yerə səpib, oradan məhsul alana qədər tədbirlər kompleksinə əməl etməliyik. Əməl edən zaman birinci növbədə nədir? Torpağın düzgün becərilməsi, sağlam toxum, əkin materialı, səpim müddətinə düzgün əməl olunmalıdır. Suvarma, müasir suvarma sistemləri bugünləri həyata keçirilir. Suvarma sistemlərindən, torpağın agrokimyəvi analizinə uyğun olan kübrələmə sistemlərindən istifadə olunmalıdır. Məsələn, kübrələmə ilə bağlı mən bir şey deyim. Ədəbiyyat məlumatları göstərir ki, bir tərəfli qaydada azotlu kübrələrdən istifadə eləyəndə, azotlu kübrələrdən istifadə eləyəndə məhsulun saxlanması ehtimalı aşağı düşür və həmin bitkilər yalançı unluşa xəstəlikləri ilə daha fəal sürətdə yoluxurlar. Nə üçün yoluxurlar? Ona görə ki, azotlu kübrələr bütövlükdə bitkinin vegetativ orqanlarını yoluxur. Yalançı və unluşa xəstəliklərinin törədiciləri canlı toxuma hesabına qidalandığı üçün onun yarpaq sahəsi, onun belə deyək ki, o qidalanma sahəsi böyüdüyünə görə onlar orada daha intensiv, demək, neynirlər, inkişaf eləməyə başlayırlar. Ona görə də kübrələrə zamanı hökmən torpağın agrokimyəvi analizinə əməl olunmalıdır. Növbəli əkin dövriyyəsindən istifadə olunmalıdır. Növbəli əkinlərdə 3-4-5 tarlalı sistemdən istifadə olunmalıdır. Heriklərdən istifadə olunmalıdır. Nədir herik? Torpağı bir vegetasiya müddətində biz orada heç nə becərmirik. Lakin orada alaq otlarına qarşı mübarizə eləyirik. Orada rütbəti saxlamaq üçün müəyyən tədbirlər görürük. Kultivasiyalar aparırıq. Heriyin növləri var, təmiz herik var, qara herik var, erkən herik var və digər məsələlərdən istifadə eləyirik. Və bir də növbəli əkinin əsas mahiyyəti nədən ibarətdir? Əsas mahiyyət ondan ibarətdir ki, mən alternariya xəstəliyi ilə bağlı danışanda dedim, salanatçı fəsiləsində mənsub olan kartof, quş üzümü, pomidor, badımcan, biber, bunların hamısı həm fitoftora, belə deyək ki, həm alternarios, həm də digər xəstəliklərlə yoluxurlar. İndi belə deyək ki, bu əkin sahəmizdir bizim, bizim 1 hektar sahəmiz var. Biz bu il bu 1 hektarı kartof eləyirik. Gələn il eləyirik pomidor açıq sahədə. O birisi il biber. Biz buradan məhsul ola bilməyəcəyik. Üçüncü, dördüncü il məhsullarımız tamamilə aşağı düşəcək. Ona görə ki, bu bitkilər eyni xəstəlik törədicilərlə yoluxurlar və biz bunları ardıcıl olaraq əkəndə biz torpaqda inokulumun miqdarını, infeksiyanı artırmış oluruq. Yəni, kartof taftafarozla yoluxur, gələn il kartof taftafarozla yoluxduğuna görə pomidorun ehtimalı böyükdür, o birisi il biberin. Ona görə də növbəli əkin dövriyyəsində müxtəlif ailələrə, müxtəlif fəsillərə mənsub olan bitkilər əvəzlənməlidir ki, biz orada normal bir işə nail ola bilək. Normal bir işə nail ola bilək. Və davamı olaraq, məsələn, son illər növbəli əkin dövriyyəsinə əməl etməməyin əsas səbəblərindən biz burada görürük. Bax, bu gördüyünüz Günəbaxan sahəsidir. Bu Koranboy rayonunda mən özüm getmişəm o sahiyə və orada bir ali çiçəkli parazit var. Ona orabanx deyirlər, orabanxı. Onun Azərbaycanca adı kəhrədir, ali çiçəkli parazitdir. O yalnız canlı bitkinin hesabına qidalanır və siz burada soluqmuş bitkiləri görürsünüz. O çünki onun qida maddələrindən orabanx istifadə edir və onu tamamilə nəyir, qurudur. Bax, baxın. Bax, ali çiçəkli parazit, orabanş. Mən dərhal fitosanitar Bakıya Nazirliyə zəng elədim. Bu, təxminən bir 7-8 il bundan qabaq olan məsələdir. Amma bir də deyirəm ki, bu məsələnin kökündə nə durur?
bu məsələnin kökündə növbəli əkin dövriyyəsinə əməl olunması, əməl olunmaması. Gələn il bu sahədə əgər günəbaxan əkiləcəksə, onda biz burada məhsuldan söhbət edə bilməliyik. Bax, baxın, bax, bu gördüyünüz məsələlərdir. Bu üzüyü kübrələrdən istifadə eləmək, suda həll olan kübrələrdən, toxumlar dərmanlanmalıdır, torpaqlar ardıcıl becərilməlidir. Dörd tarlalı növbəli əkində heyrik birinci yerdə durur. Heyrik birinci yerdə durmalıdır ona görə ki, biz bir il müddətində onu, belə deyək ki, kənd savad bütçələri əhməkdən qıraqda qoyuruq, amma ardıcıl onu kübrəliyirik, orada alaq otlarına qarşı mübarizə aparırıq, kultivasiyalar eləyirik, mal alırıq və s. Torpağı tərəvəz bütçələri sahəsində növbəli əkindir. Baxın, ayrı-ayrı bütçələr əkilibdir və bu bütçələr hamısı biri digər fəsiliyə mənsub deyil. Bu tərəvəz bütçələr üçün növbəli nümunəvi əkin sxemi. Birinci payızlıqlardır, sonra siderat üçün bir illik yem bütçələrdir. Bilirsiniz ki, bir illik yem bütçələrinin bunların içərisində paxlallar əsas yeri tutur. Paxlalların əsas xüsusiyyəti ondan ibarət ki, onlar havanın azotunu alıb, bitkini mənimsədiyi hala sala bilir. Ona görə də biz sideratlardan sonra istifadə edirik. Erkən yetişən kartofdur, turpdur, soğan, sarımsaq, turpçadır, xiyardır, kağıdır və digər. Amma bu qara heyrikdir. Sağlam əkin materialı agrotehniki tədbirlər kompleksində əsas yerdə durur. Mübarizə üsullarından biri bioloji mübarizə üsuludur. Bioloji mübarizə üsulunun əsas mahiyyəti xəstəlik törədicilərin məhv edilməsində onun antagonistlərindən istifadə eləməkdir. Antagonist kulturaların tətbiqidir. Antagonist kulturaların tətbiqidir. Bunların antagonist kulturaların tətbiqidir. Torpaqda mikrob antagonistlərin toplanması üçün əlverişli şərait yaradılmasıdır və bir çox antibiotiklərin tətbiqidir ki, burada da məsələlər haçalanır. Bir çox alimlər antibiotiklərin tətbiqinə üstünlük versə də, insanlar aləmində olduğu kimi, bitki aləmində də antibiotiklərin tətbiqi, yəni deyirəm, sual altındadır və bu sualın da əsas mahiyyəti ondan ibarətdir ki, antibiotiklər toplanır bitkilərdə, onların xeyrindən çox bəzən zərəri də ola bilir. Biz indi bioloji mübarizədə faydalı həşəratlardan istifadə edirik. 7 nöqtələr parabizəm böcəkdir, qızılgöz böcəkdir, adi qulaq pükəndir, bağacıqdır, strekozalardır və əsas mübarizə üsullarından biri təbiidir ki, kimyəvi mübarizə üsuludur. Kimyəvi mübarizə üsuludur. Uşaqlar, bir şey yadda saxlamaq lazımdır ki, bugün kimyəvi mübarizə üsulu barədə də, yəni burada tətbiq olunan pestisitlərlə də bağlı məsələlər bir tərəfli deyil. Bir qrup alimlər kimyəvi mübarizə üsulunun üstünlüklərindən danışırlar, digərləri bunun mahiyyətini biraz aşağı salmaq istəyirlər. Amma istəsək də, istəməsək də bugünləri xəstəliklərlə, zərər vericilərlə, alaq otlarla mübarizədə birinci yerdə duran kimyəvi mübarizə üsulu zamanı tətbiq olunan pestisitlərdir. Kənd təsərrüfatı sistemində, aqrar sahədə xəstəlik zərər verici alaq otlarına qarşı tətbiq olunan pestisitlər kimyəvi tərkibinə görə 3 qrupa bölünür. Qeyri üzüm mənşəllər, bitki, bakteriya, köbələk mənşəllər, bir də üzüm mənşəllər. Bitki, üzr istəyirəm, bitki, bakteriya, köbələk mənşəli, xəstəlik, bitki mənşəli dərmanlardan, bunlar trixodermindir, trixodetsindir və digərləridir. Bundan əsasən bioloji mübarizə zamanı istifadə olunur. Totalçılar olsun ki, qeyri üzüm mənşəli dərmanların da sayı həddindən artıq azdır. Bu, şükürtdür, dəmir kuporosudur, mis kuporosudur. Mən bax bu mis kuporosunun tətbiqi haqqında bir şey danışmaq istəyirəm. Bu baş veribdir 1887-ci ildə. Fransanın Bordo şəhəri yaxınlığında bir nəfər şəxsin üzümlüyü var idi. O üzümlük yolun qırağında Millard adlı bir adamdır. O üzümlük yolun qırağındaydı. Cəmaat atla, araba ilə, eşşə ilə, nə biləm, ora-bura gedəndə bu üzümlüyə girirdilər. Məyyən mənada ona ziyan vururdular. O bunun qarşısını almaqdan ötürü bir gün səhər-səhər durur. Mis kuporosunu götürür. Apar gedir səhər-səhər üzüm şehli olanda. Səpir
üzümün üstüne, üzüm tanelerinin üstüne. Deyir ki, adamlar üstünün bulaşmağından korkup, belki üzümlüğe girmesinler. Ama biraz da gülüyor adam olur. Bir neyse günden sonra gelende bakır ki, üzüm yapağın üzerinde lekeler var idi, ne bileyim, yanıklar vardı, falan vardı. Bunlar başlayıblar, belə deyək ki, sağalmağa. Onda bu arada şehrin yakınında bir laboratoriya olubdu. O gedib ora bu haqda məlumat veribdi. Onlar götürüblər mis kuporosunu suyla qatıblar, vurublar. Baxıblar ki, üzüm tənəyinin üstündə heç nə qalmadı. Orada yapışkanlıq yoxdur. O mis kuporosu namısı töküldü torpağa. Götürüblər mis kuporosu ilə birin-birin nisbətində yolun topağını qarışdırıblar. Məsələn, götürüblər 100 gram torpaq, 100 gram mis kuporosu. Onu 1 litr suda həll eləyiblər. 10 litr suda həll eləyiblər. Onu götürüblər üzüm tənəyinə vurublar. Üzüm tənəyinə vuranda yarpaqlar hamısı olubdu, palçılanıbdı. Bir müddətdən sonra yarpaqlar qurumağa başlayıbdı. Ona görə ki, orada fotosintez prosesi gedə bilmir. Yarpaqlar palçıqla bulaşıbdı. Və nəhayət tapırlar ki, bu hökmən su ilə qarışmalıdır. Amma bu suya yapışqanlıq verən bir maddə olmalıdır. O yapışqanlıq verən maddə nədir? O sönməmiş əhəngdir. Sönməmiş əhəngi söndürürlər. Mis kuporosuyla qarışdırırlar, vururlar və 1889-cu ildən bu günə qədər mis kuporosuyla sönməmiş əhəngdən hazırlanan bordo məhlulu deyilən bir fungisid, yəni çöbələk xəstəliklərinə qarşı tətbiq olunan fungisid bu gündə dünyanın bir nömrəli fungisididir. Və qeyri üzüm mənşəli preparatların ən böyük mahiyyəti ondan ibarətdir ki, bu günə qədər dünyanın heç bir ölkəsində illərlə tətbiq olunduğuna baxmayaraq, həmin dərmanlara qarşı xəstəlik törədicilərdə davamlılıq, rezistentlik əmələ gəlməyibdir. Bax, bu ən böyük keyfiyyətdir. Məsələn, illərdir, 200 ildən artıqdır ki, üzümdə oidium xəstəliyinə qarşı kür preparatlarından istifadə edirlər. Alimlər sonuçta nə araşdırdılar, tapdılar? Dedilər ki, üzümün, üzr istəyirəm, şurdun iki forması var. Onun bir kalloçüt forması var. Onun tərkibində təsir edici maddə, kalloçüt. Onun tərkibində təsir edici maddə 70%-dir. Bir də döyülmüş şurt var. Bunun tərkibində təsir edici maddə 98-99%-dir. Kalloçüt üzümə vurmaq üçün hökmən su ilə qarışdırmaq lazımdır. Məsələn, 1 hektar üzüm bağında oidium xəstəliyinə qarşı kalloçütlə mübarizə aparmaq üçün 10 kilogram kalloçütü götürürlər, 1000 litr suya qarışdırırlar və 1 hektar üzüm bağında istifadə edirlər. Döyülmüş şurdun məsarif norması 1 hektara 25-30 kilogramdır. Amma nə vaxt kalloçütdən, nə vaxt döyülmüş şürtdən istifadə eləmək lazımdır. Bunun sonra cavab vermək lazımdır. Alimlər tapdılar ki, havanın gündəlik orta temperaturu 24-25 dərəcə selis temperatura qədər kalloç şürtdən istifadə eləmək lazımdır. Amma havanın temperaturu 25 dərəcədən yuxarı qalxanda döyülmüş şürtdən istifadə eləmək lazımdır. Nə üçün? Biz havanın temperaturu 25 dərəcə və yuxarı olanda döyülmüş şurdu tozlama yolu ilə üzümlüklərə vururuq. Günəş şüalarının təsiri altında orada reaksiya gedir. Əmələ gəlir hidrogen sulfid qazı və bu hidrogen sulfid qazı üzümdə oidium xəstəliyini törədən unsinoma nekator köbələyinin mitselinə, meyvə bədəninə öldürücü neyir? Təsir göstərir. Bax, bu nöqtəyi nəzərdən də demək, döyülmüş şurddan bu gündə müvəffəqiyyətlə oidium xəstəliyinə qarşı istifadə olunur. Siz bu dərmanları görürsünüz, bu dərmanların sayı çoxdur. Tətbiq olunma obyektinə görə pestisidlər şərti olaraq 16 qrupa bölünür. Fungisidlər, inseksidlər, akarasidlər, larvisidlər, ovisidlər, malyuskasidlər və s. və ilaxır. Köbələk xəstəliyinə qarşı tətbiq olunan dərmanlara fungisidlər deyilir. Fungi, köbələk, sidoya öldürürəm deməkdir. Demək, müxtəlif fungisidlərdən istifadə edirlər. Siz burada indi müxtəlif çiləmək üsullarını görürsünüz. Dünya bazarında kimya mühafizə vasitələri bərabər bölünmüyübdür. Heç də bərabər bölünmüyübdür. Şimali Amerikada bu 29% təxminən təşkil edir. Latin Amerikasında bu 17% təşkil edir.
Qərbi Avropada bu təxminən 4% tətbiq edilir. Afrikada ümumiyyətlə bu çox az istifadə olunur. Dünya üzrə bitki mühafizə vasitələrinin istehsalı. Baxın, 1960-cı ildə cəmi dünyada 1,7 milyard ABŞ dolları miqdarında pestisid istehsal olunubdur. 2019-cu ildə FAO ekspertlərinin verdiyi məlumata görə bu rəqəm 55 milyarddır. Yəni, deməli, 60 ildə pestisid istehsalı 30 dəfə artıbdır. Buna baxmayaraq, dünyanın heç bir ölkəsində bir zərər verici də azalmayıb, bir xəstəlik də azalmayıbdır. Bir alaqotu da azalmayıbdır. Amma pestisidlərin miqdarı, belə deyək ki, istehsalı arta-arta neyiniyir, gedir. Dünyada indi ikinci bir sistem qurulubdur, ekoloji əkinçilik. Bu ekoloji əkinçilik də dünyanın bir çox ölkələrində, dünyanın əksər ölkələrində, xüsusilə Avropa Birliyi ölkələrində heç 10% çatmır. MDB məkanında bu rəqəm ümumiyyətlə 1-2% ilə ölçülə bilir. Okeaniya ölkələrində bu 35%-dir, Latin Amerikası ölkələrində 23%-dir, Şimali Amerikada 7%-dir və s. kimi istifadə oluna bilər. Mübarizə sularından biri fiziki mexaniki mübarizə suludur. Sapın əkin materialının termiki zərərsizləşdirilməsi, torpağın qızdırılması bu kimi məsələlərdən istifadə olunur. Bax, bunlar, bu şəkildə gördükləriniz, baxırsınız, bunlar mumiyalaşmış meyvələrdir. Bunlar ağacın üzərində qalmamalıdır. Bunlar silkələnməlidir, toplanmalıdır. Sahədən kənarlaşdırmalıdır ki, gələn il o infeksiya mənbəyi rolunu oynamasın. Bax, baxın, bu əlavə infeksiya mənbəyidir. Burada minlərlə bir neçə köbələyin bakteriyanın burada sporları var. Onların hər biri gələnliyi yazında yeni bitkiləri yoluxmaq imkanına malikdirlər. Bax, görürsünüz siz bunları. Baxın, bu da onun kimi. Alçada siz görürsünüz bunu. Ağacın üzərində. Bunlar təbiidir, sağlam meyvələrdir. Seleksiya toxumçuluq üsulu. Bugün çoxlu sayda biz sortlar ortaya çıxardırıq. Dünyada sortlar yaradılır. Bu sortlar yaradılan zaman ən müasir, aktual yanaşmalardan da biri xəstəlik və zərərvericilərə qarşı sortun münasibətidir. Əgər sort xəstəliklə az yoluxursa, o dünyada daha çox istifadə olunan məsələlərdən biridir. Bitki karantini. Baxın, bitki karantini də mübarizə sularından biridir. Bitki karantini iki qrupa bölünür. Daxili karantin, xarici karantin. Daxili karantin o deməkdir ki, ölkənin bir regionuna bir xəstəlik digər regiona getməsin. Əgər burada var, öbürsü regiona da getməsin. Xarici karantin, məsələn, buğdada 5 sürmə xəstəliyi var. O sürmə xəstəliklərindən biri xarici karantin obyektidir. Hind sürməsi, Neovozia indica. Azərbaycanda bu sürməyə rast gəlinmir. Bugünləri bizim gömrük xidməti orqanlarının əsas vəzifələrindən biri bizim ölkəmizdə taxıl məhsulları alınarkən həmin hind sürməsinin qarşısını ölkəyə gətirməyini almaqdan ibarətdir. Bu xəstəliklərin sayı çoxdur və bunlarla sizin vaxtınızı almaq istəmirəm. Vaxtımız da azalıbdır. Bu lazım olsa bu materiallar kartofda xərçəng xəstəliyi, meyvə ağaçlarının, Erminia amilavora, xrisantemon sitri, bunlar bakteriya mənşəli xəstəliklərdir. Zərərli patogen və zərər vericilərin Avropaya daşınma nümunələrdir. Bunların bir çoxu Cənubi Amerikadan gəlibdir. Məsələn, kartofun fitoftarozu, gördüyünüz kimi, kartofun fitoftarozu 1842-ci ildə Cənubi Amerikadan gəlibdir. Qarğıdalının qovuqlu sürməsi 19-cu əsrin ortalarında Amerikadan gəlibdir. Qarğıdalı kəpənəyi Şimali Amerikadan 1908-ci ildə gəlibdir. Mübarizə üsullarından biri də inteqrir mübarizə üsuludur. İnteqrir mübarizə üsulunun mahiyyəti də inteqrasiya deməkdir. Qeyd etdiyim bütün mübarizə üsullarını tamamlayanda, onların biri digərini tamamlayanda bütövlükdə inteqrasiya adlanır. İnteqrir mübarizə üsulu ilk dəfə 1950-ci ildə Amerikada tətbiq olunubdur. İnteqrir mübarizə üsulunun əsas mahiyyəti pestisidlərdən istifadəni azaltmaqla digər pestisidsiz tədbirlərə
önem verməkdir. Yəni fiziki, mexaniki, agrotexniki tədbirləri bioloji mübarizə sulunu imkanlarını genişləndirməklə deməli inteqri mübarizəyə nail olmaqdır. Mən burada dayanıram. Bizim mühazirəmiz sona çatır. Mənə dinlədiyinizə görə hər birinizə təşəkkür edirəm. Yəqin ki orada suallar toplanıbdır və o sualları cavablandırmaq üçün təxminən bizim biraz vaxtımız var. Ondan da istifadə edək. Aydındır. Biz indi qeyd elədik ki, xəstəliklərə qarşı müxtəlif mübarizə üsulları mövcuddur. Biz təbiidir ki, kimyanın tərəfdarı deyilik, lakin elə xəstəliklər var ki, biz orada hökmən pestisidlərdən istifadə etməliyik. Azərbaycanda pestisid bazarı da belə deyək ki, şəxsi şirkətlər tərəfindən gətirilir. O dövlət tərəfindən gətirilmir. Pestisid bazarında kifayət qədər dərmanlar var, fungisidlər var, insektisidlər var. Zaman-zaman gəldikcə biz o suallara da cavablandırırıq. Bizə dərmanlar da göstərərik. Qalib rəhimə sual verir. Hörmətli professor, bilmək istəyir ki, meyvənin quruyub tökülməsi nə ilə bağlıdır? Bu ancaq olmadı özünü göstərir. Meyvənin quruyub tökülməsi bu fizioloji hal da ola bilir. Bəzən ağac çiçəkləyir, həddindən artıq bar verir. O ağac onu saxlamaq qüdrətində deyil, fizioloji tökülmə də tökülür. Amma digər məsələlər də ola bilər, orada müxtəlif patogen orqanizmlər də iştirak edə bilər. Amma bunu belə sözlə demək mümkün deyil. Hökmən o analiz olunmalıdır, laboratoriya gətirilməlidir, təhlil olunmalıdır, onun səbəbi müəyyən olunmalıdır. Digər komentlər təşəkkür edirəm. Sağ olun, təşəkkür edirəm. Və biz sonuçda çoxlu vasitələrdən yenə istifadə elədik. O nöqtəyi nəzərdən də əlimizi spirtləyirik və auditoriyanı tərk edirik.